Bir vaxtlar 50-dən artıq müəssisəni ətrafında birləşdirən Talıbovlar ailəsinə aid olan Nəxşicahan Holdingə məxsus şirkətlərin əksəriyyəti satılıb. Bu günlərdə Holding daha bir neçə şirkətini itirib. Badamlı Mineral Suları Məhdud Məsuliyyəti Cəmiyyətinin əvvəlki rəhbəri Hümbət Qəhrəmanov, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin keçmiş sədri Vasib Talıbovun oğlu Seymur Talıbovun bacanağı olub. Hazırda isə bu vəzifəyə Azad Həsənov təyin edilib. Mart ayının əvvəllərindən bu proses başlayıbdır. Hal-hazırda yekunlaşıbdır proses. Bildiyimiz kimi Badamlı Mineral Sular MMC Mineral Sular Qrupu tərkibinə daxil olubdur. Mineral Sular Qrupunda dediyimiz kimi 6 dənə fərdi sahibkar tərəfindən qurulubdur. Və bu sahibkarlarımız Azərbaycanda ticarət sektorunda xüsusi bir təcrübəyə malikdirlər. Və bu təcrübə nəticəsində inşallah Badamlı Mineral Suları indi olduğu vəziyyətdən qat-qat yuxarılara qalxacaqdır. Yəni bir sözlə Nəxşicahan Holdingin tərkibindən artıq ayrılıb. Bəli, Nəxşicahan Holdingin tərkibindən Mineral Sular qrupu tərkibinə daxil olubdur, bəli. Hansı məbləğə alqı-satqı həyata keçirilib? Dedim, bu şirkət sirri olduğu üçün bu barədə məlumat verə bilməyəcəyik. Nəxşicahan Holdingə aid olan 7 yanacaq doldurma məntəqəsi var idi müxtəlif respublika ərazisində və qeyd eləmək istəyirəm ki, bu yanacaq doldurma məntəqələri də Türkiyəli sahibkar Mehmet Sürkit tərəfindən alınıb. Yanacaq doldurma məntəqələrinin yeni sahibi Mehmet Sürkit eyni zamanda Sürkit Şirkətlər Qrupunun başqanıdır. Şirkət hazırda avtomobil, yanacaq, sığorta, enerji, mədənçilik, turizm, restoran, mağaza, qida və digər işlər üzrə fəaliyyət göstərir. Onu da qeyd edək ki, Nəxşicahan Holdingi yerləşdiyi bina Himal Holdingə satılıb. Artıq Holding öz loqosunu binanın üzərinə yerləşdirib.